Əməkdar artist Könül Kərimovanın oğlu Rəşad xəstəxanaya yerləşdirilib. Xəbərçi Azın məlumatına görə, mərkəzi klinikaya təcili tibbi yardımla çatdırılan Rəşadın ürəyində ciddi problemləri olduğu aşkarlanıb. Anju əməliyyatı keçirib. Oğlunun durumu ilə bağlı açıqlama verən Könül Kərimova məlumatı təsdiqləyib. Xəbər doğrudur. Səhərdən ağrıları var idi. Elə bilirdik mədəsidir. Amma sən demə ürəyi imiş. Allah qorudu. Anju oldu, indi yaxşıdır.